Gürcüstanda baş veren zəlzələ Azərbaycanın qərb rayonlarında da hiss olunub. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Bildirilib ki, yerli vaxtla saat 22:25-də qeydə alınan zəlzələnin ocağı 10 kilometr dərinlikdə yerləşib. Zəlzələnin magnitudası 5.9 olduğu üçün yeraltı təkanlar Azərbaycanın sərhəd rayonlarında da 3-4 bala qədər hiss edilib.